Statistikaya görə dünyada 10 qadından 7-si ən azı bir dəfə vaginal kandidoz xəstəliyinə yoluxur. Bu problem qısa zamanda sınanmış vasitə ilə həll oluna bilər. Flunol preparatına etibar edin. Sadəcə bir kapsul flunol qəbulu 90% hallarda effektivlik göstərir. Flunol hər zaman mükəmməl nəticə. Nazənin canlı efirdə nə etiraf eləyəcək? O hər şey daxilə gəlmək üçün gecədən necə hazırlıq gördü? Həmin gün biraz duyğulu idim. Nadir Bayramlının efirlərdən uzaq düşməsinin səbəbləri nədir? Öncə muğamlardan başlayasın. Tünhan İsmayıllıdan ürəyə yatan şeirlər. Var mı sizdə də məsəl şu iki dənə şeir deyən gərəkçi otursun bir-birini bağlasınlar şeirini? Hər şey daxil. Birazdan Xəzərdə. Mahnının sözlərində bir şey gördüm. Pərviz durdun, güldü, bildim nəyi nəzərdə tutur. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Havalar soyuqlamağa başlayıb. Doğrudan da uşaq qışın gəldiyini hiss edirik. Çünki çiskinli yağış var. Demək olmaz ki, bütün. Amma mən səhər durdum, işə gələndə gördüm çiskinli yağış var. Əsas odur ki, ürəyimiz ağlamasın. Hava nə qədər yağmurlu da olsa, ürəyimiz hər zaman isti olsun, sevgi ilə dolu olsun. Və bu günləri doğrudan da qonaqlarımız sizi həm gözəl ifaları ilə, həm dediyi o, əslində reklam anonslardan bilirsiniz, Fünhanın hər dəfə bir şeiri var o analar haqqında. Mənə çox kövrəldir. Dünənləri, məsəl üçün, qonağımız Manaf Ağayev idi və Yusif Məlim Mustafayev idi, Respublikamızın əməkdar artisti. Deməli, onlar da ana haqqında oxudular, amma nədənsə, nəmə ağlaya bilmədim, düzdür, yanğılı oxudular. Məni hər, çünki olur da müğənni, ya da aparıcı, hər bir mahnında ağlayır, bir damcı notlar oldu, məndə elə şey yoxdur. Yəni, o knopka məndə yoxdur. O ağlama knopkası bəzilərində var, bir dənə də kişi müğənnisi var, hansı verişə çıxır, ki, deyək edən bir ağlayır. Onun adını qoymuşam növbətçi müğənni. O evdə yatanda kostümlə yatır ki, səhər birdən kimsə efirə gəlməyəni, düzdür, biz onu çağırmırıq. Tez çağırırlar, onu ki, dur, qaça-qaça gəl efirə. Qaça-qaça durur, efirə gedir. Ona görə də mənə elə gəlir ki, sənətini sevən insanları əvvəlcədən, məsəl üçün, bax, bilirsiniz ki, Nadir Bayramlı, mən 8 aydır veriliş aparıram,
heç vaxt verilişimizdə olmayıb, amma bugün gəlir və doğrudandır mənə maraqlı ki, niyə o çoxdandır efirlərdə görünmür? Nə onu efirlərdən küstürüb? Sənətin olmayan insanların gündəmi zəbt eləməyi mi? Yoxsa sənətdə illərlə olub və bu günləri kimlərsə tərif ateşinə tutulur və kimlərsə yaddan çıxır, amma yox. Biz çalışırıq hər zaman xalqın sevimli simaları, yaddaşlarımızı yadımızda saxlayaq və borcumuzdur ki, onları efirə çağırıq. Gəlin, elə vaxtı uzadmadan bayaq elə adını da çəkdim. Özü İsmayıllıdandır, doğrudan da adının da yanında elə İsmayıllı adı var və xalq onu bir qirayətçi kimi, bir gözəl şeirlərin səsləndirən, o Allah o tembri də ona verib və mən elə gəl ki, bugün də elə Nazənin xanımla bir yerdə, elə Nadir müəllim və Fülhan müəllim də üçü bir yerdə də olacaq ki, canlı ekspromt bir üçlüyün bir yerdə çıxışları olacaq. Gəlin, biz Fülhan müəllimi dəvət edirik, bədii qirayətçidir. Xoş gəlib, səfa gətirib, buyursun. Fülhan da oldu hüsnünə heyran, yoxdur bənzərinə da İsmayıllı. Amin. Buyurun, əyləşin. Sabahlarımız xeyir açılsın. Amin, inşallah açılsın. Əgər icazə versənsə, qonaqları salamlayım. Salamlayım. Qonaqları, yox tamaşaçıları? Qonaqları, tamaşaçıları, musiqiçi dostlarım, hamısını bir yerdə. Yenə görüşünə xürrəm gəlmişəm. Ey gözəl vətənim, sabahın xeyir. Qəlbimdə min bəstə söz gətirmişəm. Qartallar oylağım, sabahın xeyir. Fərəhlə süzürəm gözəl hüsnünü, şadlıqla qeyd edək hər ötən günü, qoy var olsun elin toyu, düğünü, qurulan hər ocaq, sabahın xeyr. Ey dağa səs salan çoban qardaşım, qəriblikdə olan dostum, sirdaşım, otayım, butayım, bacım, qardaşım, ey böyük turanım, sabahın xeyr, sabahlarınız xeyr açılsın. Abadınız xeyr. Bax, bu sözlərdən sonra doğrudan da, nə deyim, bu xanımın sabahı doğrudan xeyirli açılıb, saat 4-dən nəsə hazırlayıb. Amma nə hazırlayıb, onu biləcəyiz. Bəlkə də o başqa bir, indi mən biraz özümü tərifləyim, başqa verişlərə qonaq gedin, onu deyirlər ki, gecə saat 4-də durgünə, səhərə yaxın nəsə eləmək lazımdır, bəlkə o eləməyəcək. Deyəcəyini bilməmişdir, bir efirə də gəlirəm, bir durum öz-özləri ilə eləyib, amma demirəm nədir? İndi onu dəvət eləyəcəyim, ondan sonra iç anonsu qısaca görəcəyiz. Amma verilişin ilərləyən dəqiqələrini biləcəyiz ki, o bugün sağ olsun ki, doğrudan da mən o insanla, bəziləri düşünür ki, Fülhan müəllim, mən o xanımı efirdə az-az gəlirdi, çünki maşallah öz efiri də var, sonra nə bilim, başqa efirlərə də çıxır. Yəni, çağırmayanda mütləqdir ki, aramızda nəsə incilik olub. Yox, dostluq efirdə olmur, dostluq həyatda olur. Mən bu efirdə işləyəndən o qədər yalancı sima dostluqları gördüm ki, bir də göz Konstitusiya bayramında mənə təbrik edirlər. Bu Noruz bayramı düzdür, Konstitusiya bayramı bütün vətəndaşların bayramıdır, amma buna bir şirinlik deyirəm mən ki, bugün nə var mən efirdəyəm. Mən efirdə olmayanda da bu insanlarla dostluq eləmişəm, siz inəndə. Ona görə də biz gərək öz işimizi düşünək, kanalı düşünək. Burada heç kim, mənim rəhbərliyimin bir sözü var. Bu efir sizə ona görə verilməyib ki, siz burada şəxsi mənafiyyəvizi qoruyasınız və kimisə vurasınız ya da kiməsə nəsə eləyəsiniz. Yox, bu Xəzər kanalı xalq üçün çalışır, tamaşaçılar üçün çalışır və biz borcumuzdur ki, onların sevən simaları efirimizə çağırıq. O bugün də doğrudan da simalı, sevilən bir xanımı dəvət edirəm. Çünki, necə deyim, onun ifaları, mahnıları, amma onu elə sürprizlər hazırlamışım. Bəzi sürprizlər onun bəlkə xoşuna gəlməyəcək. Gəlin onu ifasız, hələ ki ifa eləməyəcək. Elə nazlı deyək, Nazənin xanımı dəvət eləmək istəyirəm. Xoş gəlib Nazənin xanım, səhər-səhər səfa gətirib. Buyursun. Sabahınız xeyir olsun. Təşəkkür edirəm. Necəsiniz Nazan xanım? Necə olacam? Yatmamışam. Demiyin hələ. Buyurun, əyləşin. Salam bilərəm. Maşallah, arıqlayır. Necə arıqlayırlar bunlar bilmirəm. Sabahınız xeyir olsun. Mən də arıqlayıram, amma necə arıqlayırlar bilmirəm. Arıq sənə. Dürəyin harada istəyir otur. Laf orada olsun. O saat 4-də cəngi yatmamışsan orada olsun. Olancaq ad günündə olar oturmaq. Ay, hallı elərdir mən. Bax,
Hindiyse biz doğrudan da ilk defa da verişimde konaktı. Nazan'ın hanım siz de gördünüz. Senet yoldaşımızı doğrudan da sevilen bir insandı. Ve aslında hacı diyeceydi bu ona ben. Ama istemiyorum. Hacı demiyorlar. Rüstem'e Nadir Bayram'ı sevmiyorum. Hacı diyende belki de. Çünkü o Allah'ın karşısında bir borcuydu. Her bir Müslümanın sizlere kısmet olsun Allah inşallah. Kendilerine Nadir Bayramlı'nı ifasıyla davet edin. Hoş gelip her şeyi dahile sefa getirin. Buyursun. Kalkıp çeşme başından bütün güzellerin güzeli gülüm. Doğuz günü kalkıp çeşme başından bütün güzellerin güzeli gülüm. Ama duyalım gülür bu hanım. Dolanlarım eğilmez el gülüm. Dolanlarım eğilmez el gülüm. Güllü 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 ay mezel Dörtte mətbəxtdə nə işi vardı? Gecəni yatmayan müğənni hər şey daxil üçün nə hazırladı? Birazdan biləcəksiniz. Valla hər şey daxil üçün hazırlamayıb. Şəxsən mənim üçün hazırlayıb. Mənim üçün komandam Gülnarə, Dilbər hamısı özlərini üçün pay qoydular. Onu birazdan biləcəksiniz. Necəsiniz? Çox şükürlər olsun. Siz necəsiniz? Biz sizi gördük, yaxşı olduq. Nəhayət gəlbət ki, biz də sizi gördük. Bütün tamaşçıları buradan salamlayayım. Hər şey daxil verilişinin çox özünə məxsus yəni, tamaşçıları vardır. Çox sağ ol. Buna inanıram və bilirəm də işləyim bir sənət adamı kimi. Ne də deyin, Azan xan? Nadir Məhəm, düzünüz, izləyəmirsiniz heç verilişimizi? Valla izləmişəm. Var oğlum. Sən maşallah o qədər belə səmimi verilişi belə çılğın olaraq aparırsan belə çox maraqlıdır. Maraqlı yani, insanlar olur, üçün səmimi olur da. Mən də səmimi insanları çox sevirəm. Çox sağ ol. Ki. İndi yeri gəlmişkən deyim, bəlkə tamaşaçılar üçün də maraqlı olar ki,
olur. Bilirsiniz, anonslardan mənə məlumat gəldi ki, dünən bəs sizin haqqında belə bir informasiya verildi ki... O mənim suallarımdır, verəcəyim sizə, verəcəyim 2 saat dərə. İndidən açıqlama verməyim, nadir mənim, yürüyün, yürüyün. Çünki sizə yanlış məlumat verirlər. Yox, bax, izləyirəm, baxın, biz heç vaxt yanlış məlumat almırıq, niyə deyim sizə. Siz efirlərdə çox az görünürsünüz. Bax, Nazənin xan... Veriliş aparmış. Neçə dəfə Nadir mənim qonağımız olub? Elə çəyirdən onu danışırıq. Bax, görürsünüz. Hə, çəyirdən onu danışırıq. Bu, Allah qoysa, ayın axırı, bu ayın axırına birinci verilişim olacaq, dəvətlidir. Nadir mənim bir üstünlüyü var. Onu mən üstünlüyü bilirəm indiki zəmanə üçün. Heç vaxt özü zəyin vurub deməz ki, mənə efirə çağırır. Heç vaxt deməz. O gözləyir ki, amma deyən müğənnilər var da. Çox var. Həddindən artıq. Mən ölsəm deməliyəm. Mən ölsəm deməliyəm. Məncə, sizi xalq sevirsə və sizi istəyir, siz heç vaxt qorxmursunuz ki, müğənnilər var ki, bunu Nazən xanım deyəcək, Fümhan mənim de deyəcək ki, uşaqlar da bunu təsdiq edir. Bir il efirə çıxmasalar, heç bir il 6 ay yaddan çıxarlar. Təbii ki. Onlar da orada, düz demirəm mi? Var elə müğənnilər ki, onlar mütləqdir ki, efirdə görünmələr. Onlar popülardırlar, tanınırlar. Yəni, gedəndə bəlkə insan bilmir, o müğənnidir, a, deyir, görmüşəm, efirdə heç bilmirəm, bu müğənnidir, şeir yazır, nə deyir, bilmir, nədir, amma siması tanınır. Bir ay çıxmaz efirə, iki ay, yaddan çıxar. Amma siz illər, neçə ildir bu sənətdə, Nadir mənim? Deməli, yəni efirlərdən televiziya ekranlarına çıxmışam 1992-ci ildə. 26 ildir. 26 ildir ki, mən yəni efirlərəm və o gündən bu günə qədər də yəni səhnə fəaliyyətimi heç bir zaman axsatmamışam demək olar ki, hər zaman fəaliyyətimi istəmişəm, daha da gücləndirim. Bunun şahidi mənim sənət dostlarımdır. Ümumiyyətlə, sənətimi mən sevən adamam. Musiqiçi ailəsində doğulduğum üçün, yəni bu sənətsiz mən düşünürəm ki, yaşaya bilmərəm. Mən indi hamınız da bilirsiniz ki, yəni ibadət əhliyəm, mən həm də hac ziyarətində olmuşam. Bəzi insanlar üçün maraqlı gəlir dini yönümdən ki, fikirləşirlər, yəni bu sənətlə o uyğun olarmı, olmazmı? Amma unutmayaq ki, hər şeyi verən Allahdır. Mənə səsi verən bu Allah, yəni ki, məni belə yaratdı. Mənim xalq üçün xidmətim də yəni ki, belə olmalıdır. Amma hər şeyin əndazəsi var, yəni gözləmə şərti ilə. Mən istəyirəm ki, mənim tamaşaçılarım, məni sevənlər, mən necə varamsa elə tanısınlar. Həzrət-i Mövlana nə gözəl sözdür o? Ya göründüyün kimi ol, ya da olduğun kimi görün. Yəni, nəyim varsa mən onunla ortadayım. Sözünüzü kəsim nəvələrimizin toyunda, Nazənin xanım da bunu vurgulayır. Bəzi insanlar olduqları kimi görünmürlər. Onlar özlərini tam başqa şey göstərirlər efirlərdən, amma həyatda tam başqadırlar. Varmı elə insanlar ki, həyatımızda Nazənin xanım, yox, olduğu kimi həyatımızda, o sildiklərimizi demirəm. İndi tamaşaçılar başqa yerə yozmasınlar. Baxın, mən bir aparıcıyam və mən burada aparıcıyam. Həyatda bir dostdan, prodüsteram. Varmı elə insanlar ki, bax, tanımırsınız, təzə müğənnidir, gəlir. Siz onun haqqında, indi siz də bilməsiniz, 100% Pərviz gəlb qulağımızı onun haqqında nəsə deyəcək. Görürsünüz ki, o Pərviz dediyinə inanarsınız da, ənası. O olduğu kimi görünmür. Gəlir orada özünü elə bir xanım, xatın, nə bilim, kişiləri uzaqdan salam belə. Güya ki, indi əl vermək də olmaz da. Yəni, bəzilərini görmüşəm mən. Gənclərə özlərini elə göstərilir. O qədər. Bir kəlmə. Nə deyirsiniz? Heç nə demirsiniz onlara? Valla, heç nə demirəm. Yola verirəm də. Nə deyim, Tolik? Sizin birinci dəfə dördə verişimdə qonaqsın. Neçə ildir bu sənədə siz? Mən 96-cı ildən. O vaxt bilirsiniz ki, cəmi bir televiziyamız var. Bəli, babanın onu vurulaması deyil. 96-cı ildən, artıq elə çıxan ildən də, 96-cı ildən də Cəpar Musayevin hardan düşsə yadıma bu gecə mahnısı ilə insanlar sevdi məni. Və bugünə kimi çalışıram ki, o saxlayım. Yəni, bizim dövrdə bizlə başlayanlar ki var, elələri var, yoxdur artıq. Yox. Yəni, hə, gəlmədilər, arxası gəlmədi. Bildiniz necə, elə bir söndülər, yəni ayrıldılar bu sənətdən və yaxud da ki, biraz gecikmələri oldu. Amma mən hər zaman mahnular, yəni çalışmışam. Mahnular ki, maşallah, kitlər düyündə. Yəni, bəxtövizdən sizə kitlər düşdü. Fünham əlim, bu yaxınlarda bizim studiyaya bir xanım gəldi, redaksiyaya. Mən onu qarşıladım, çünki biz hər kəsə hörmətlə yanaşırıq. Adını deməyəcəyim xanımın. Gəldi, dedi ki, mən gözəl ifaçıyam, bölgəsini də deməyəcəyim, niyə deyəsən, beləcəyiniz kimdir. Danışdı, dedi ki, mən efirlərə çıxmaq istəyirəm, dedim, mən çox üzr istəyirəm, mən sizi tanımıram. Dedi, mənim soyadım sizə nə deyir? Dedim ki, sizin soyadınız yenə də biraz
özümdə qapandım. Çünki yalan demeyim ki, o dəqiqə bildim. Gülnarəni çağırdım, redaktorumuzu. Gəldi, soyad deyən kimi bildi ki, çox tanınmış Respublikamızın xalq artistinin bacısıdır. Baxın, bacısı çox gözəl müğənnidir, xalq artistidir. Amma onun, Nasperi xanımla söhbət getmir, ha. Çünki mən nəsə deyəndə o dəqiqə Nasperi xanımla Zeynəb xanımla... Yox, onun üstə bir balaca bacısı yoxdur. Yox. Dedi ki, dedim, ha, nə yaxşı. Hətta günlərə onu sual verdi ki, bəs sizin bacınız sizə niyə kömək eləmir efirlərə çıxmağa sizinlə bir yerdə? Dedi, bacımdır, münasibətimiz hər şey yaxşıdır. Nə qeyd etmişəm ona, mənə dəstək olmur da, olmur bu adam. Əvvəldən bir şey deyim, Cəlaləddin Ruminin bir gözəl sözü var. Deyir, mən öləndən sonra məni torpaqlarda yox, insanların qəlbində yaşadım. Hər bir sənətkar öz möhrünü vurmalıdır ki, o xalqın nəğmə yaddaşında qalsın. Bu mütləq olmalıdır. Sonra da ki, kimin əgər səsi varsa, kimin sənəti varsa, valla inanın ki, bacı, qardaş, o da lazımdır. Amma o ikinci sahədə qalır, ikinci planda qalır. O səs belə daşı da partladıb çıxacaq ortaya. Əgər səs varsa, nə olsun bacısı kömək eləmir? Mən bilmirəm kimdir. Nə olsun bacısı kömək eləmir? Əgər onun səsi varsa, heç nə yox, müasir dövrdür bu saat. Bircə dinə yerləşdirə bilər Facebook-a, internetə, YouTube-a, harasa. Deyir, mən bir az ailəmə görə bir 5 il ara verdim. 10 ilə yaxın 5 ilə. Yox, 10 il olmadı. Bir az az müddətdə ara verdim, deyir. Sonra deyir, dəstək olmadılar da. Efirlər də bilirsiniz də, bir az insan çıxmayanda, o şey yaddan çıxır, siz baxmayın da, gündəmdə mahlılarımız var. Amma o xanımdır, indi sizin qardaşınız var da, hə? Bəli, var. Birdən o da sizin kimi qərəyətçi olsaydı, düzün deyin, ona kömək edərdiniz mi bu yolda? Düzün deyərəm, qulaq asardım, baxardım. Əgərləri, onun səhnə mədəniyyəti varsa, onun danışıq qabiliyyəti varsa, bax, bu aparıcılıq çox çətin bir şeydir. Burada çox ciddi bir nit qabiliyyəti olmalıdır. Əgər o efirə çıxıb, milyonların içərisində çıxış edib bir səhv eləmirsə, üzr istəyirəm, lazımsız bir ifadə işlətməyəcəksə, baxardım, əlbəttə kömək elərdim. Əgər yox, mümkün deyilsə, istəyir, valla bacı olmur, qardaş olmur. Kim olur olsun? O mümkün olan bir şeydir. Yox, məncə xanıma deyil, Gülnarə xanım deyil, xanım yetərin qədər elşənliklərinə gedir və özünə məxsus bir auditoriyası var. Nazəxan, bu nədir? Bu, paxıllıq deməyək buna. Hər ailədən bir nəfərə Allah ruzu verir. Məsəl üçün, bir ailədə 5 qardaş olur, 5-i də birdən-birə biznesmen ola bilməz. Kəş məndə bizim ailədə olardı, valla. Mən çox köməklik eləyərdim ki, özümdən də qabaq ona... Nazəxan, 5 qardaşınız var idi, biri həyatını deyişib. 5 yox, 7 qardaşınız var idi. 7 qardaşınız var idi. Hətta 8 qardaşım olur. Yox, doğma qardaşlar. Yox, doğma qardaşlarım. Yəni, anavız 9 evlat dünyaya getirib. 10 evlat dünyaya getirib. Allah rəhmət eləsin, maşallah. Allah ölənlərizə rəhmət eləsin. Amma deyək ki, yəni onlardan itkilərimiz olub. Allah 2 qardaşım rəhmətə getmişdi. Biri də bu yaxında rəhmət eləsin. Allah rəhmət eləsin, qəbriniz uğurlarda olsun. Allah ölənlərizə rəhmət eləsin. Hal-hazırda yenə də mənim 5 qardaşım sağdır. Bir bibisizdə, 5 qardaşın, yəni bibi olmaq, yəni onlar üçün də indi o və yaxud da bibi olmaq çətindirmi? Yəni ki, 5 qardaşın, indi hərəsinin bir 3 evladı varsa, 15 dəfələ, 15-inin bibisisiz, bir bibisiz. Bir qardaşım var, bir qardaşım var, Astarada yaşayır, Əlizamin qardaşım. Salamlayırıq burada. Əlizamin mənim, bizim xəzərimizdə də çox hörmətli bir insandır. Əlizaminin 3 oğlu var, 3 qızı yoxdur, 3 oğlu var, 2 gəlini var, nəvələr də var. O üç oğlanları ilə mən o qədər fəxr eləyirəm. Bunlar nədir? Yəni, bunlar sənət oxumadılar. Universitetə daxil olmadı. Amma bunlar məşhurdular. Lənkərana nə zaman girsəniz, onların şəkilləri var. O üç qardaşın üçü də. Azərbaycanda onlar kimi, yəni motorist, maşın sahəsində deyirəm, maşın, hətta özəl, deyim sizə, təyyarələrlə gedirlər, bir də görürsən Naxçıvanda, orada gəmiləri belə təmir eləyirlər. Və onları hər kəs tanıyır. Əvvəl qardaşım olub, ona qarabala deyirlər, qardaşım qara oldu buna görə. Onun balalardır. Mən onlarla fəxr edirəm. O əlləri qəbərli-qəbərli. Onlar halal zəhmətlərinə çörək qazanırlar. Hey, dəfə zəyən vururam, deyirəm, bibin sənin qəbərli əlləri və qurban. Mən onlara gedəndə baxırlar, bəlkə də bilmirəm. Onların əllərini öpürəm ki, bibi sizin bu əllərinizə qurban olsun. Çünki onlar halal. Hamının da özləri-özlərini ev tikiblər. Öz zəhmətlərinə. Ataya da maşını alıblar, qoyublar altına. O qədər gözəl ailələrini dolandırırlar. Burada yəni mən, bunu Astarada hər kəs bilir. Balaca rayonda hamını tanıyır bir-birini. Mən onların o qəbərli əllərindən öpürəm. Onlar elə zəhmətkeş balalardır. Niyə fəxr eləməyin bibi kimi? Bax, mən sizə bir söz deyim, Nazər xanım.
bir okumuşları demək. 5 qardaşın, 7 qardaşın bir bacısı olmaq və müğənni olmaq əslində bəlkə də 7 qardaşın 7-sini də xoşuna gəlməyib. Amma müğənni olub da qardaşlarının başını aşağı salmamaq, qardaşlarının başını uca tutmaq özü bir böyüklükdür. Bu günləri səhər şəkil paylaşdım. Düzdür, adiyyəti yox idi. Kamil Zeynalına bir şey yadıma düşdü. Bəziləri mənə deyir ki, sən durursan səhər saat 8-ə qalmış 20 dəqiqə hazırlaşıb efirə gedirsən. Bizim efirə gəlib, biz reklam edirik özümüzü yeri gəlində. Gəlirlər, oxuyurlar özlərini, nəsə edirlər. Amma bizim səhər saat 5-də durub, əli o qabarlı, soyuğa, istiyə baxmayaraq, bizim Bakı küçələrini süpürən analarımız, bacılarımız var ki, onlar o küçələri hər gün süpürürlər. Bəs onları biz düşünməliyik. Siz bizim, mənim dərdimə qalmır. Güyü bəziləri mənim dərdimə yanlar. Siz mənim dərdimə... Siz onların halal zəhməti ilə soyuqda, qarda dururlar, balalarını yeməyini pişirib tezdən gedirlər. Bir gün Nazənin xanımı saat 3-də durquzmuşuq ki, bir şey pişirsin bizim üçün. 10 dəfə dedi, göründü. Orxandır, sən bu eləyərsən də indi qurbanım. Fəxir edəcə eləyərsən. Nadir müəllim, bugün show business deyəkdir. Düz özünüzü bəlkə orada görmürsünüz. Razısınızmı bizim bugünkü günü camiyamızda baş verən hadisələrlə? Yəni, böyük kiçik yeri bilmir, böyük-böyük yeri bilmir. Bir də görürsünüz, böyük özünü kiçiyin yerinə qoyur. Üzə gətirir, nə olmaz. Statusuna baxmayaraq özünü o qədər pis ifadə elətdirir ki, böyük gərək elə böyük eləyirəsin ki, onu görəndə o bizdə deyir, adam var ki, sigaret çəkəndir, atamı gördüm, sigareti əlimdə deyir, söndürdüm ki, görməsin. Amma bugün sənətkarlar bir də görürsün, çavanlar haqqında elə pis şeylər ifadə eləyirlər ki, adam baxır ki, bu qoca aldıqca müdürkləşməkdənsə. Yəni bu musiqi aləmində əlbət ki, indi show biznes deyilə, bilmirəm, biznes bunun harasındadır? Toylarında, konsertlərində. Əslində, bizi xalq, yəni ki, dolandırır demək olar ki. Bizim nə konsertlərdən qazancımız var, nə kaset satışlarda əvvəl vardı. İndi açıq, indi ola yığışdırıb CD-dir. CD-dir indi artıq demək olar ki, yığa çıxıq. Öz cibindən eləyirsən, öz maliyyəndən eləyirsən. Deməli, qaldı ki, hal-hazır ki, vəziyyət sizin yaqın razı olduğunuz tərəfi də var. Razı olmadığınız tərəf, elə deyil, mən də həmçinin. Baxıram ki, yerində olası adam yerində deyil. Ay, sağ olun. Bax, bu sizi küstürür ki, çox efirlərə gelmiş. Məsəl üçün, siz bilmirəm, Dilbərdən soruşdunuz ya yox. Soruşdunuz mu bugün efirdə sizinlə kimlər var? Mən soruşmadım. O özü dedi mənə. Dedi ki, Nazan xanım oradadır. Tümhan mədəmə də deməmişdir. Dedim, laf üçün. Ümumiyyətlə, məndə xarəkdir belə, detali. Xoşlanmıram. Efirə çağırırlarsa, mənə deməli, hörmət göstərirlər, sayıq göstərirlər. Sağ olun, siz əvvəllər də mənə çağırırsınız efirə. Siz məhərrəm ayları gəlmirdiniz ki, deyirdiniz ki, gəlmirəm. Ondan qabaq da toylarımız olurdu, maşallah, gəlmirdiniz. Gələ də bilmədim bir dəvə, çox sonra dediniz mənə. Ümumiyyətlə, ağır təbiətli insandır, Nadir. Çox ağır təbiətli insandır. Ağır yox, belə də, biraz istəyir. Yox, çox gözəldir, o gözəldir, şəxsiyyətinə yaraşan Pünhan mənim deyilədir. Baxmayaraq ki, şehirlərdə biraz zarafat sılır və həyatda tam başqa cürlərdir. Bəlkə, müğənilər var ki, istər kişi, istər xanım müğənilər ki, efirdə özlərini çalışırlar, ağır göstərsinlər. Alınır, amma həyatda axıları toyda satda görürlər. Məndən bir xasiyyət var. Məsələn, elə verilişlər var ki, heç orada olmasam, məlkə daha yaxşıdır. Amma mən özüm bilərəkdən gedirəm. Baxıram, orada tanınmamış bir təmiz gənc var, məsələn, ifaçı var. O, dəfələrlə o efirdən mənim adımı çəkir, deyir. Mən fəxr edirəm ki, mən Nadir Bayramdan bir verişdəyəm, bir efirdəyəm. Eləməli? Niyə olmayayım ki, burada? Bəs mən olmayacaq, o olmayacaq, Nazan olmayacaq, kim olacaq? Amma bugün bəzi müğənilər var ki, sizin devrinizi, yəni deyəndə ki, siz İnstagramla, Facebookla, YouTubela gündəmə gəlməmişsiniz də. Siz İnstagram olmayanda gündəmə gəlmişsiniz və o bizim bəziləri var ki, o çadır toylarını bəyənmirlər, amma o çadır toylarında olan ruzu bərəkət heç bəzi şadlıq evlərində yoxdur. Ona görə də bəzi müğənilər var ki, bugünün 5 ilin, 6 ilin popülərləridir, şərt qoyurlar. Mən gələndə flankəsdən gəlməyim. Hətta rep ifaçları var ki, deyirlər tək gəlməyə yanayı. Tək gəlmək olar. Canlı oxuya bilirsənsə, buyur, gəl 2 saat efiri. Gəl, qurbandır, 2 saat efiri. Canlı oxuya bilirsənsə, gəl. Amma fanaqramla burada gəlib, 2 dənə rəqqas gətirib, burada burcudacaqsanısa, bizə lazımdır. Yəni, bizim kanalın buna ehtiyacı yox. Ona görə bunu istəyirlər. Ona görə də mən, Nadir müəllim, sizdən biz nə edirəm? Siz, bax, görürsünüz, soruşmanız, amma bəziləri var, soruşurlar. Kim olacaq mənim yanım? Yox, o mənim təbəqə. Təbəqəni görürsünüz, demək xoş gəlmir. İnsanlara da xoş gəlmir bu.
səmimi olma, təbii olmaq lazımdır. Onsuz da hər kəsi öz adı ilə çağırılır. Elə bəli. Mən Nadir Bayramlı oturmuşam burada, özümü necə bacardığım qədər, səhnə, nəmin davranışlarım, sözlərimlə göstərə bilirəmsə və öz adıma da müəyyən qədər noxsan gətirmirəmsə, elə öz yerimdəyəm deməli ki. Ona görə də çalışıb səmimi olmaq lazım. İnsanlar da səmimiyyəti sevir. Valla, mən hara gedirəm, hansı bir məclisdə olaram, hansı bir adi bir yolda yerizlər. Mənə yaxınlaşıb ki, o sevgi ilə, sayğı ilə, gülər üzlə yaxınlaşıb mənə öz sevgilərin, istəklərini bildirən sadə insanlar. Deyirəm Allahım, çox şükürlər olsun. Deməli, sən sevdirdin ki, bunlar məni sevirlər. 100 dənə müğənninin sevgisini qazanmaqdansa, milyon dənə tamaşaçının sevgisini qazanmaq yaxşıdır. Pülhan müəllim, bugün gənclər də şeiriyyata üst tuturlar. Amma biraz bizim ədəbiyyatı kəllam ayallaq ediblər. Yəni ki, şeirlər də özləri yazanda biraz cümlələr. Bu ilə razısınız mı? O mənim ən yaralı yerimdə. Hərdən də dururlar. Harada da o yaralı yerimiz? Gəlin, belə eləyək. Bir dənə Nazənin xanımdan mahnı alım. Sonra sonra yaralı yerimizi biləcəyəm. Yaralı yerindən bir şeir deyəcək. O yaralı yerini özüm bizim bu Stimul Hospital'ın, nə deyilər o, aptek boxçası var, baxacaqım orada yoxdur. Göm Dublin stadı var ya yox. Buyurun Nazənin xanım, sizə bir dənə ifa alaq.
Bəyənli Nazəninin gecə saat 4-də mətbəxtə nə işi vardı? Gecəni yatmayan müğənni hər şey daxil üçün nə hazırladı? Birazdan biləcəksiniz. Ağ incidən xal düzürsən üzünə, göz yaşların yanağına axanda. Sən yazırsan gözlərinlə gözümə dərdsərini, mənə sarı baxanda. Kövrəkli ürəyim əstirir, gedəcəksən bu hal ilə hara, yar. Ölüm gündə min qapını kəstirir, gəl geyinmə sən əlinə qara, yar. Çox ağlama, gülünc olmayaq ya da. Əzab çəkmə, gül yanağın solmasın. Ay sevgilim, görmüsən mi dünyada insan olsun dərdi sar olmasın? Haqqın yoxdur belə hökmü verməyə, çaylaq olsun, çayın daşı olmasın. Heç görmüsən göz yaransın görməyə, ağlamağa gözün yaş olmasın? Bu halına nə deyim, nə bilim? Qara geysəm sən mənə nə deyərsən? Əgər sənin vəfan varsa sevgilim, çıxar onu, mən öləndə giyərsən. Fikrət Qoca. Təşəkkür edirəm. Bax, bayaq reklamlardan öncə biz belə sual verdik. Bu da o sualın əslində cavabının bir hissəsiydi ki, bugün hər özünə... Düzdür, çox gözəl bir şeydir ki, Nazənin xanım, Nadir müəllim ki, gənclərimiz müğənni olmaq istəyir, musiqiçi olmaq istəyir, qərəyətçi olmaq istəyir, idmançı olmaq istəyir. Bu bizim üçün çox qürurludur ki, onlar pis vərdişlər eləmirlər. Yəni, narkotika qoşulmurlar, gedib qumar oynamırlar. Bu çox gözəldir, uğurluq eləməsinlər. Desinlər, amma bayağı mahnılar dediyimizdə bəzi şeylər var, düzdür, adı yox. Bayağı şeirlər də var. Var, bax. Mən məsələn özümdən götürəm. Mənim bu əllərim Məmməd Araz əlinə dəyib. Mən Bəxtiyar Vəzadə görmüşəm, Xəlil Rıza görmüşəm, Musa Yaqub görmüşəm, Zəlimxan Yaqub, Baba Vəzir oğlu, Nəbi Xəzir. Mən bunların şiirlərindən ətirlənirəm, bunlarla bəhrələnirəm. Amma indi hərdən birdən göndərirlər də WhatsApp-a ki, duram mənim şiirim deyil. Baxıram, görürəm, bu o deyil. Alınmırsa da inciyirlər, küsürlər məndən. Mən 30 yaşımdan sonra hələ dərk eləmişəm ki, şairlik nə olan şeydir. Ona qədər elə belə düşünürdüm. Deyirdim ki, özür istəyirəm, şeirdir də, deyərəm ki, amma elə deyil, qardaş. Dədə Bəhmən deyir ki, sizə elə gəlməsin ki, gülə-gülə yazıram. Tökülür gözümdən yaş gilə-gilə yazıram. Yaza-yaza yaşayıram, ölə-ölə yazıram. Qardaş, bu yazmaq asan deyil. Mənim də bir-iki cızma qaram var, utanıram. Məsələn, Gülyona xanım oxuyub, Körün Kərimov oxuyub. Yox, oxumaq, hə, amma mən özümə əsfaflıyam, indiyənə qədər də qirayətçi deyə bilmirəm. Yox, sizə indi biz elə deyək ki, xalq sizi elə sevir. Məsəl üçün, mən sizə bir söz deyim de, mən nəyin əleyhinəyəm, Nadir müəllim? Bir, bəzi aşıqlar var, aşıq sənəti bizim... Dədə Qorqud yadigarımızdır. Aşıq, saz müqəddəs bir alət sayılır. Dədə Ləşkərdən gələn mirasdır. Bəzi aşıqçılar və onlara aşıq ifaçları deməyəcəyim. Gedirlər 3-5 nəfər içki məclisində oturanda o müqəddəs o aşıqların sözlərini başlayır, içkində qoşur. Bəzi özlərinə şair deyənlər də var ki, Möhtərzədə. Gedirlər içki məclisinə. Peyğəmbərlərimizdən şeirlər satlar deyilir ki, orada bunlara arzu kam edirlər, aləmi qarışdırırlar, eləyirlər buna həstə becər. Sözlə zarafat edirlər. Nə var, nə var ki, oradan 5-10 manat pul qazancıyırlar, onun ruzusunu da Allah verməz. Çünki şeiriyyat da vəsfdir. Necə ki, müğənnilərə Allah o səsi verir, səsi gedib pazarda. Məsəl üçün, qarmon ifasını öyrənmək olar. Amma sənə, yəni, öyrənmək olar necə, o da bilik olmalıdır. İdmana gedib, yaxşı idmançı Bu avaz, muğam deyən avazlar, məsələn, oxuma. Bunu Allah verən bir. Bax, hər şey sözdən yaranır. Adizə bir mahanlı. Məsələn, birinci sözləri Baba Vəziroğlu oxuyur, Nadir Bayramlı, musiqisi. Bax, bunlar birinci sözdür. Yox, indi başqa yazır ki... İndi mahnı gəlir. Verirlər ki, mahnı söz yazdı. Yox, əvvəlcədən olmaz. Yox, indi amma olur da, indi olur. Məmməd Araz yazır ki, bu sözdür, dərddir, qəhərdir.
sonu işıqdı, səhərdi, atdı, cilodu, yəhərdi. Sözlə zarafat eləmə. Sözün sözü pozmağı var, qayalara yazmağı var, dəvə kimi qızmağı var. Sözlə zarafat eləmə. Vay, vay, bizim sözlə zarafat eləmək olmaz. Ki, dəvə kimi qızırlar, aləmi qatırlar bir-birinə, bəzi müğənnələr var, dəvə kimi onlardır. Bir bəzilərdə bir dənə şeir yazan kimi şair filan ki, olmaz, bizim dahilərimiz olub, səndən nə şair olar? Siz şeir gözəl ola bilər, şeiri həm də demək lazım. Dəvə kimi qızmaq var, görsün o yeri necə dedi. Onu elə dedik, hələ onun ana haqqıda bir şeiri var, düzü bugün istəmirəm desin, çünki bir az duyğulanıram o şeirdə. O bir yeri var ki, o deyir, bütün ölkələrin bayraqlarında ana şəkillər olur. Yəni ki, bunu demək də var, insanı duyğulandırmaq var. Nadir bəyəm, bugün gənclərdən varmı sizi duyğulandıra biləcək ifalar? Baxın, ifa var ki, ona qulaq asarsan, gözlərin yol çəkər, gedərsən o sözlərdən. İfa var, balaca səs olar timbr. Səni duyğulandırar. İfa var ki, eşidərsən, iki cümlədən sonra alarsan onu. Ki, deyərsən ki, ola bilər yaxşı oğlandı, yaxşı qızdı, amma tulla bilə onun ifasını. Allah Allah. Ya, var, yo, çəkməyin. Gənclərin arasında var, valla, tolib, baxıram, var. Amma çox təəssüflər olsun ki, indi müasirlik adı altında, nə bilim, Avropa bir tərəfdən, o bir tərəfdən, nə bilim. Siz Azərbaycan musiqisinə canı könüldən, necə deyim, sarılmaq və onu axtarıb tapmaq lazımdır. Azərbaycan musiqisi xəzinəsi o qədər zəngindir ki, mən növbəti oxuyacağım mahnı Cahangirov əsəridir, Zeynal Cabbarzadənin sözünə yazmış. Böyük sənətkar Rəşid Behbudov ifa eləyib. Çox da heç ifa olunmuyor bu mahnı, iç baxa. İndi inşallah ki, ifa eləyəcəm bu mahnı. Mən o mahnını, bax, tol, indi söz çəkir başqa yeri, mən studiyada oxuyanda oxudum, yarım çıx, ağlamaq məni tutdu. Allah hamd olsun. Ağlamaq məni tutdu, oturdum, biraz ağladım. Sonra durdum, təzlənib bir də başladım. Nə ağladınız? Azərbaycan musiqisini bu iki gündə ağladınız? Azərbaycan musiqisinin halına valla ağladınız. Ki, bu cürə əsərlər niyə gündəmdə deyil? Niyə oxumur? Başqa musiqilər məhz sanki insanlara... Bax, sizin kimi sənətkarlar gəlir mütəmadi olaraq efirlərə çıxsın ki, o mahnıları ifa edib təbliğ eləsin ki, gənclər də baxsın. Biz Rəşid Beybitovun adını çəkdik. Rəşid Beybitov da vaxtında Zəki Mürənin Həlvacı mahnısını oxuyub. Biz də indi gənclər deyib, biz də türklərdir. Amma o necə oxuyub? O azərbaycanlı kimi oxuyub onu. Orada o helvacı, helva deyəndə də o millilizm, o muğam, o çalarlarını verib ora. Dayı, biz bugün Demet Akalına qulaq asırıqsa, eyni onu kapirovka edəməsinlər. İbrahim İbrahimdir. Onun kimi, bugün Nadir müəllim oxuyur, filan İsmaili ola bilər, hansısa bir şeiri, türk şeirini desin. Nazənin də türkmanısı oxuya bilər. Amma Nazənin onu özünküləşdirib oxusun. Onlar kimi yox. Bugün də çıxan gənclər, ya deyilə biz röyə oxşamalıyıq, ya Aygün Kazımovaya, ya nə bilim. Hamı deyir ki, biz kiməsə oxşamayın. Ondan bəhrələnin. Məhməd Bağırzadənin, Allah rəhmət etsin, mahnılarının kimlər bəhrələnməyib ki? Amma onun kimi ifa edən var, yox. Məhbət Kazımov, Allah qəni-qəni rəhmət eləsin. Onun o, elə oxuduğu Laçının mahnısını, 100 dənə müğənni də oxusa, onun o verdiyi o, o yanıqlıq var, çünki o Laçının mahnı idi. O haykırtı var, məhəbbətin səsində olan o haray vardı sanki. Hüsyan var, hüsyan. Məsələn, o səsdə həm baxırsan ki, yazıqlıq var, həm də bir təlatum var, sanki bir çağırış var. Çünki o yanğını yaşayır, baxın, o vətən həsrəti, o Laçınım, Laçınım, Laçınım mənim deyəndə o özünü deyir, o elə bil ki, öz əzizini deyir. Bunu bir, nə bilim, Bakının yahansısa bir kəndi ya da nə bilim, başqa bir rayonlarda indi hamımızı, o oxusa müxənni, o özünküləşdirməyəcək. Lənkərana aid necə mahnı oxuyar bu? Özününkidir. Siz özünüzə aid, İsmailiyyə aid şehirdirsən də qanı damarında bəlkə bunu. Vətənpərvər olmalı, birisi torpağa bağlı olmalı. Amma vətənpərvər efirdə olmayaqdı, ürəkdə olaq. Yox, elə vətənpərvər olub oxumaq lazımdır. Ay, sağ, yəni ürəkdə olaqdı, qanımızla, canımızla. Mənim vətənə getməyim gəlir adlı bir kompozisiyam var. İşlidirəm, bəlmişdim. Çox gözəldir. Kəsdə, mən eşitmişəm. Məsələn, mən onu hər dəfə oxuyanda mənim özüm... Dua edək biz, onu nə gözəl oxub ifa edək. Kim sızlayır? Və hətta mən onu sizə deyim ki, elə bir dövlət adamları, məndən onu elə bir dövlət tədbirlərində, elə bir məclislərdə istəyiblər ki, mən özüm çaşıb qalmışam. Amma mən bir söz nə deyim, sözünüzü kəsim nəvələrimizin toyunda deyim. Bu günləri doğrudan da bizim axsaqqallarımız və böyüklər ki, toylar edirlər, nə xoşuma gəlir. Məsəl üçün, bu yaxınlarda bizim bir toyumuz var, toy sahibinin xaişi odur ki, Bəylə gəlin vağzalı ilə efirə girməsin, toya girməsin. Bəylə gəlin Yalçın Rızazadənin oxuduğu bir mahnı var.
Onunla girsin və onu Elton ifa eləsin və sağ olsun bizim. Yəni görün, bu da bir təbliğatdır. Baxın, orada oturan 600-700 insan o toy sahibinin zevqini bilir. Baxın, bu günləri bir də görürsünüz ki, toylarda vağzalı olmalıdır. Vağzalı gəlin gedəndə olmalıdır. Toyun axırı köçürdəndə olmalıdır, gedəndə. Toy başlayanda da, yəni vağzaldan bir də göz qoyurlar o dam dam taram pam pam. Bu bizim deyil, bu Azərbaycan, bu kilsələrdə olan bir arqanda ifa olunan bir şeylərdir. Ora qədər də vağzalı olur. O sizdiyə mahnı o əsər. Hansı ki o ancaq bəygəlinin zala girəndə o oxunanda gözəl alınır. Mən məsələn vağzalı xahiş edirəm mütləq. O himdir. Ailə həyatının himnidir vağzalı. Mən məsəl üçün bizim cahana deyirəm ki, hər gün mənə biri deyirəm ki, oxumayın. Toyda oxuduğu mahnıları. Oxuyun, bax, bu günləri səhər necə qulağım orada gördü ki, Bakı sabahın xeyir. Yəni siz özünüz bir təbliğat xarakteri daşıyırsınız. Mən demirəm ki, mənim zövqüm, mən də qulaq asıram, can-canaya da qulaq asıram, hər şey. Bizim indi qanımızda var o 7-8-di. Biz deyə bilmərik. Amma, yox, mən müğənni deyiləm. Amma o nəyidir? Estağfurullah, mən dünənləri ürəyimdən keçdim. O yeri oxumaq, o yerini oxumaq. Biz amma şükür Allah, musiqiçiləri bilir. Özünə ki, gəlin. Dünənləri bir dənə qısaca bir Manafağayevlə mahnı oxudum. Efirdə reklam vaxtı. Dağılır, Instagramlar dağılır, sosial şəbəkə. Allah haqqı. Bir çox müğənnilərdən də gözəl. Çox sağ ol. Belə 7 nəfər hələ baxmışdı ona. 8-ci mən idim. Sizə bunu göstərim. Siz olmasınız, mən özüm də oxuyaram burada bir işdən qalb. Yəni demək istəyirəm ki, oxuyaram. 25 ildə sənətçilərlə arasında sonra oxumadım. Bir şey deyim, bax. İnşallah ki, gələn ay mənim dekabr ayının 26-sı ad günümdür. İnşallah. Söz verirəm sizə. Bir dəqiqə, mən telefona baxıram. Yox, yox. İndidən deyirəm, dekabrın 26-sı. Həftənin, dekabrın 26-sı, həftənin düşür. Üçüncü günə. Buradan bütün kanallara deyirəm ki, Nadir müəllimi heç yana dəvət eləməyin. Bütün birliş Nadir müəllimin ad gününə əsr olunacaq və Nadir müəllim yalnız öz sənət dostları ilə gələcək. Bunu ürək kimisidir. Hər şey daxildə onun ad gününü qeyd edəcək. İndi əttim sizə. Heç kim də zəng vurub deməsin. Xayrı qərdəşim. Bəs bugün ad günü olan var axı. Nadir Bayramlı çox təcrübəli, peşəkar, sənətinə qiymət verən gözəl bir insandır. Bəli. 96-cı ildən biz dostluq eləyirik. 96-cı ildən. Bu az ömürdür də, az vaxt. Bir günün ömürdür də. Bu illər ərzində də həmişə birimizə səmimiyyətimiz olub, mehribançılığımız olub. Allah şəri rəğ eləsin, xeyirlərdə də bir görüşmüşük. Yəni, mən nəyi demək istəyirəm? Nadirin küsməsini deyirsə, nəyə görə Efrərdən gedir? İnan ki, o bayağı musiqilərə yer vermir və ondan incir küsür ki, bizim nə qədər güclü əsərlərimiz var, karifey sənətçilərimiz var, bəstəkərlərimiz var. Nəyə görə Efrərdə, toylarda bunların mahnılarını oxumayaq, amma bayağı mahnıları oxuyaq. Bax, ondan o razılaşa bilmək bilər. Bayağı mahnı nədir demirsiniz də heç biriniz? Gəlin, indi Allah şirə danışaq. Heç biriniz demirsiniz ki, bayağı mahnı nədir? Bir dənə bayağı mahnını oxuyun deyin, deməyəcəyiz ki, heç kimin xətrinə dəyməyəsiniz. Amma bayağı mahnıları bilirsiniz. Amma mənim sponsorlarım bayağı deyil, mən qısaca olaraq haqqında məlumat verim. Sonra mənim Nazənin xanım haqqında bir sujetimiz var. Onu biz hazırlamışıq və doğrudan da sağ olsunlar bizim bölgələr üzrə müxbirlərimiz ki, Xəzərin hər bir bölgəmizdə müxbiri var. Çox sağ olsun ki, bizimlə çox operativ işləyir. Verilişimizin baş sponsoru Femina Xəz Dəri Qəliyyəsi. Biliriz ki, Femina 20 ildir Azərbaycanda fəaliyyət göstərir və 20 ildə xanımların hər zaman zövqünü oxşuyur. Çünki Avropa və Asiya ölkələrində keçirilən sərgilərdən eksklüziv xəzlər və dərilər seçilir və sizin ixtiyarımıza verilir. Xanımlarımızın və bəylərimizin rahatçılığı üçün daşınma və çatdırılma xidməti də var. Ona görə siz hər zaman nömrələri görürsünüz. Zəng vura bilərsiniz. İnstagram səhifəsindən də modelləri görə bilərsiniz. İstədiyiniz xəz və dəri qeyimləri sizə çatdırılada bilər. Bundan əlavə bəylərimiz də gedib sifariş verə bilərlər. Eksküziv xəzlər bir ay ərzində Femina'dan sizə gələcək. Unutmayın ki, Femina regionumuzun ən böyük xəz və dəri qalereyasıdır. Verişimizin xüsusi sponsoru isə Kratos ailəvi restorandır. Kratos açılan gündən Bakıya gələn turistlərin və Bakı sakinlərin ən sevimli məkanı olub. Çünki gözəl akustikası, dizaynı, Azərbaycan və Avropa mətbəxtinin ləziz yeməklərini peşəkar aşbazlar tərəfindən hazırlanır və hər axşam orada şov proqram var. Başda Respublikamızın xalq artisti Faiq Ağayev olmaqla bütün çox tanınmışlar orada şov proqramla çıxış edirlər. Bunun əlavə siz gedib orada ad gününüzü, toy, nişan, banket, xına yaxtılarınızı da keçirdə bilərsiniz. Və şov proqram günü əlavə olaraq şov proqram üçün pul alınmır. Yalnız menüda zakaz edədiyiniz, yediyiniz, içdiyinizin pulunu verirsiniz. Rezerv üçün 055 206 08 05 055
555-80-80 nömrəsinə zəng vura bilərsiniz. Verilişimizin sağlamlıq sponsoru isə Stimul Hospital'da, hansı ki 2015-ci ildən Sabunçu rayonunda yerləşən ən böyük özəl tip müəssisəsidir ki, hər zaman peşəkar həkimlərlə zəngindir və biləsiniz ki, poliklinika, stasionar, təcili yardım, diagnostika, laboratoriya, check-up müayinəsi və ən əsasda ki, 5 öndə gedən sığorta şirkəti ilə də fəaliyyət göstərir. Sizlər də əgər dövlət müəssisəsində və ya özəl müəssisəsində işləyirsə, sığortamız varsa 012-565-38-38 077-770-2020 nömrəsinə zəng vurub məlumat ala bilərsiniz. Bilin ki, canımızın sağlığı hər şeydən vacibdir. Onu mütləq də ki, biz peşəkar həkimlərə havalə etməliyik. Verişimizin növbəti sponsoru isə Azərbaycanın ən böyük, elə masallımızda yerləşən 18 hektar ərazidə yerləşən və dünyanın bir çox yerlərinə idxal edən Embavud Mebildir. Embavud Mebil bilirsiniz ki, Azərbaycanda 55 filialla təbliğ olunur. Yəni, sizlərin xidmətinizdə onun 20-si. Bakıdadır, 35-i isə bölgələrimizdədir. Seçilmiş mebillərə bilirsiniz ki, 30% indirim var. Üstəlik mebilləri alanda sizə müxtəlif hədiyələr olacaq. Bundan əlavə, istədiyiniz mebilləri alırsınız və 12 aylıq faizsiz kreditlə də ödəyə bilərsiniz. Bilin ki, Embavudda evimizi gözəlləşdirmək çətin və bahalı işdir. Yetər ki, bir filialımıza gedin və görəcəyiz ki, necə keyfiyyətli və gözəl məhsullarımız var. 126 bizim məlumat nömrəmizdir. Növbəti bizim sponsorumuz, mebilimiz varsa mütləqdir ki, evimizi bəzəmək üçün nə lazımdır? Qaracadan Qaraca Home lazımdır. Qaraca Home günləri davam edir. Bir nəfərlik yataq dəstanına, 1-2 nəfərlik yataq dəstanına 2 ədəd sintifon yastıq hədiyə olacaq. Bundan əlavə 2 nəfərlik yataq örtəyalına 2 nəfərlik yorğan hədiyə olacaq. Mən bilirsiniz ki, getmişdim bizim Xalqlar Dostluğu metrosunun yanında yerləşən Qaracaya. Orada mənə bax bu 2 nəfərlik yorğanı verdilər. İnanın ki, qaz hələ yoxdur binamızda. Amma doğrudan da çox istidir və necə ki, o yün yorğanlar var idi əvvəl. Bax, elə də istidir. Və üstəlik bütün Qaraca Home məhsullarına 10% endirim var. Verişimizin növbəti sponsoru isə Aspoldur. Aspolun keramika, mərmər, granit və daş yapışdırıcıları, izolasiya materialları, su vaxları, şpaklovkaları artıq illərin sınağından çıxmışdır. Ona görə də keyfiyyətinə söz ola bilməz, qiymətləri də münasibdir. Aspol keramika kisələrinin içində bol-bol danışıq bonus təqiqələri var. Qoy sizin ustalarınız sizə şad xəbərlər versinlər ki, evinizdə, ofisinizdə və ya bağınızda gedən təmir necə keçib, Aspolla da mütləqdir ki, 100% gözəl keçəcək. Verilişimizin növbəti sponsoru isə Patron tumlardır. Patron tumları hər zaman öz alıcılarını düşünərək başqa tumlardan fərqli odur ki, qablanması 6 ay müddətində yox, cəmi 3 ay müddətində saxlanılır və 4D texnologiyası ilə hazırlanır. Qabığı düzlanmadan, ləpənin birbaşa özünün düzlanması ilə ərsəyə gələn Patron tumları dəniz duzu dadlıdır. Patron tumlarının tumları, su xariləri, bir sözün bütün çeşidləri bütün Azərbaycanın marketlərində satılır və siz də gedin, inşallah da ki, dadından doymayacaqsınız. Necə ki, bizlər də illərlə Patron tumlarını çıtlayırıq. Allah təala hər bir evə övlad nəsib eləsin, amma bəzən də olur ki, tibbin də müdaxiləsi lazım olur. İlk öncə yenidirəm Allahın, sonra da peşəkar həkimlərin. 20 ildir süni mayalanma üzrə uzman olan Sinan Kurşun Azərbaycanda VIP Eko'da fəaliyyətə başlayıb. Çünki Elnurə xanım Mustafayeva biliriz ki, bir aydan sonra inşallah qayıdacaq. Sizin də əgər belə probleminiz varsa çəkinməyin. İlk öncə Allahın, sonra da peşəkar həkimlərin tibbi bilikləri əsasında evinizdə körpə səsi gələcək. Baku Medical Plaza-da yerləşir VPQ 055-626-2040 nömrəsinə zəng vurun və qəbula yazın. Zehni yorğunluq, düşünmə çətinliyi, yaddaş pozğunluğunun bircə çarəsi odur ki, Mind Matrix, tələbələr, abituriyentlər, mən, müğənnilər, hər kəs yaddaş problemimiz varsa mütləq də gündə bir kapsula Mind Matrix içməklə zehnimiz heç bir əngəl tanımayacaq. Ona görə də biz də bilirik ki, Mind Matrix 012-929 nömrəsində zəng vurun, çatdırılma pulsuzdur və apteklərdən də ala bilərsiniz. Contact Home. Bilirsiniz ki, hər zaman xanımlarımız yeni məişət avadanlığı istəyirlər və bir də görürsünüz ki, pulları olmur, gedib alsınlar, gətirsinlər, ya da kreditlə istəyirlər. Contact Home sizin üçün Samsung, Hoffman, LG, Sony, Panasonic və bir çox Carini, Kenwood bu firmaların bütün məişət texnikalarını ilkin ödənişsiz 18 ay faizsiz kreditlə əldə etməyi sizin üçün məsləhət görür və biz də məsləhət görürük. Gedin, orada müxtəlif çeşiddə hər şey var orada. Əslində, mən kontakt olunan almışam özüm üçün, amma nağda almışam, kreditlə almıramışam. O da çoxdan olub, inqilabda yerləşən kontakt olunan. Siz də gedin və görəcəksiniz ki, doğrudan da sərfəli qiymətlər. Bax, belə. Hə, keçək, biz çox çalışdıq ki, Nazərin haqqında, Nazərin xanım haqqında, indi mən ona düzdür, efirdə istəmirəm çox şey edeyim. Sujet haqqında hazırlayaq və doğrudan da 10 evlad və 7 qardaş, 3 bacı
Üç bacı? Yox. 10 ev, 9 qardaş, 1 bacı. Qardaşım rəhmətə gedib. Bilirəm, indi 7-si Allah can sağlığı versin onlara. Hər zaman sizin xoş günlər bizi görsünlər və doğrudan da bu günləri bu yaxınlarda mən efirdən çıxdım. Mənə Salamon zəng vurdu Moskvadan. Və sizin haqqınızda bir-iki dənə söz mənə dedi ki, Nazənin bizim evlərimizin, ailəmizin ən sevimli müğənnisidir. Biz onu sevirik. Niyə efirə gec-gec çıxır? Dedim ki, valla özünün vaxtı olmur. Maşallah, bütün günü toylar başlayıb belə ilə. Amma həyat, Nazənin xanım haqqında bir sujetimiz var. Gəlin sujetimizi izləyək. Səsi ilə ürəkləri oxşasa da, dərdi özü qədər böyükdür. Adı qardaş olsun, özü yad olsun. Qardaş o kəsdir ki, qol qanad olsun. Arayan, axtaran, sayan... O babaşların altında da qardaş əsəri izlədir. Ağır yükü heç vaxt çinindən yerə qoymadı. Bu ifaçı hamının nazını çəkdi, hamının dərdinə şərik oldu. Onu bu yolda tək qoyan da oldu, yanında yürüyəndə. Qəribə baxışlar var. Sanki o baxışların altında qardaş həsrəti gizlənir. Axtarır, arayır, haray çəkir. Bəzən arzuların çiçək tumurcuğu həyatın amansızlığına vaxtsız tuş gəlir. Tanrı dərgahını əl açır. Ancaq heyiflər olsun ki, Tanrı yaratdığı insana ayırdığı ömür payından əlavə heç nə pay vermir. Və vaxtsız ölüm bir gün Nazəninin qardaşından da yan keçmədi. Hər şeyini özü ilə torpağa apardı. Sanki Nazənin ruh kimi gəzdi, dolandı. Amma həyat davam edir. Həyatın hər bir çətinliyinə sinə gələn Nazənin bu itkiyə səbirlə yanaşdı. Övladından, nəvəsindən, qardaşının qoxusunu aldı. Hər zaman belə güclü qal. Səhnəmizin Nazənin. Əzizim daşa düşər. Qar yağar, daşa düşər. Qardaşın müşkül işi yenə qardaşa düşər. Qardaş kişmiş kimidir, cibə düşmüş kimidir. Qardaşı olmayanlar bu ildən küsmüş kimidir. Bir quş uçur ağdaşdan, xəbər verir qardaşdan. Dönsə bacı bacıdan, dönməz qardaş qardaşdan. Ad üstündə adım var, dam üstündə damım var. Gəl qapımı aç qardaş, desinlər adamım var. Allah qorusun bütün qardaşları. Nəsə canlı istəyirsiniz, oxuyuruz. Mən çox üzr istəyirəm dönə-dönə, amma mən bunu niyə... biz bir veriliş olaraq hər zaman bir ailədə olan... Bunu faciə deməyim, amma biz bilirik ki, Nazənin xanım, bax, məhz bu qardaşını doyunca görə bilmədi. Yəni, bilirsiniz ki, o biraz... dəmir barmaqlılar arasında hər bir insanın başına gələ bilər.
biz de sabah yol gedende bir maşından adam vurarız ve sabahları kanun karşısında hamımız aciziz ve Nazenin Hanım onu belki hem de o kadar da çok görebilmedi. Onu bir kardeş, bir bacı kimi bir yemeği pişirip onun karşısına koyabilmedi çok. Çünkü ben bildiğime göre Nazenin Hanım cezaevinden... Yok, biz onu akmamış o cezaevinde. İnandırım sizi, hiç evde balalarımın yemeğini vermemiştim. Yok, o mənada demirəm. O cezaevinden tezə çıxdı, rəhmətə getdi. Yok, 3 il orada, sonra. 3 il. Ama o bizim, mənim son 5'li kardeşimdi. Rəhmətlik anam öləndə. Ən balaca. Rəhmətlik anam öləndə. Fatma xanım anavızdı. Anam öləndə, onu mənə tapşırmışdı. Onu mənə tapşırdı. Yəni, elə onu, o bizdə böyüyüb. Yəni, uşaqlıqdan elə... Mən çox üzr istəyirəm. Ailə qurandan sonra o elə bizlə yaşayıb və onu o qədər heç nəyə, yəni ona ehtiyac olmayıb. Həmişə nə lazım olubsa mən onu eləmişəm. Bunu hamı bilir, hər kəs bilir. Və atamın da ocağında o dururdu deyə, atamın da yəni onun üçün hər şərait yaratmışdım. O cəza evindən çıxanda artıq ata evini hiç tanımadı belə. Və qucaqladı məni, öpdü, bir söz dedi. Çünki axır vaxtlar çox yıpranırdı o. Mən bilirsiniz, ona görə efirdə bəzən anlaşılmamazlıq olur. Mən hər zaman deyirəm, mən çox həssas insanım, kövrə insanım. Hər ənin bir evində bir ailəsi olur da, hər ənin bir evində yaşam tərzi var. Onlar mənim üçün müqəddəsdirlər. Mən istəmərəm ki, mən çünki qardaşlarımın başını heç aşağı eləməmişim. Onlar onu gözəl bilirlər. Və hətta mənim oxumağıma görə, mənim lap böyük qardaşlarım mənim neçə illər dindirməyiblər. Amma indi məndən fəxr bilirlər. Çünki hər zaman onlara həmişə demişəm ki... Mən üçün danışmadılar sizinlə ki, siz... 9 il, 8 il. 9 il. Hətta 12 il, biri 12 il mənim dindirmə. Amma siz bugün Cənub bölgəsinin ən sevilən və Bakıda da Azərbaycan ən sevilən müğənnilərindən sizin Nazan xanım. Yəni onlar ağıllarına gətirməzdi ki, atamın, anamın, qardaşlarımın arxasında məsələ mən dura bilərəm. Onu ağıllarına gətirə bilmirlər. Və mən bir dənə ona görə də mən heç kəsə icazə vermərəm ki, çıxıb kimsə üzr istəyirəm, nəyinsə yol sahibi olan bir insanlar olsun. Məndən gedmir, ümumiyyətlə hamımız belə. Kimsə sənin ailəyə dil uzatsın, sənin sözün varsa mənlə danış, mənlə. Əgər gücün çatırsa müharibəni mənlə elə. Sənin mənim qardaşımda nə işin, sənin mənim ailəmdə nə işin, sənin mənim qızımda nə işin, sənin mənim oğlumda nə işin, sənin mənim nəvəmdə nə işin, sənin mənim üzr istəyirəm, oğlum tutaq ki, cavan olub, bir qızla görüşüb, hamımız cavan olmuşuq, hamımızın həyatında var, onu efirlərə gətirib, gündəm eləyib, mənim ilakıda vurmaq cəhəti ilə deməyə nə işim və bunlardan mənim o qardaşım çox sarsın. Nazan xanım, neçə evladı qaldı indi yaşlar? İki, bir qızı, bir oğlu. Toyların gördü mü? Yox, onlar uşaqdılar. Uşaqdılar elə, ay. Amma mən əminəm ki, onların bibilərinin, Allah elə o qalan əmilərini də canını sağ eləsin, onlara elə adlarına layiq, atalarına layiq bir toy eləyərlər inşallah. Və mən bilirəm ki, həyat insanı... Onun böyük arzusu Orxanın heç olmasa kiçik toyunu görməkdir. Onun böyük arzusu, biz konsert danışmışdı, o konsertdə mənim çox böyük arzum vardı. Mən heç ildə konsert eləmirdim ki, o çıxsın, gəlsin. Çünki hamı bilir ki, mən ondan nəfəs alırdım. Mən düzünü deyim. Əgər mən balalarımın yox, Pərvizin canlarını düşürdümsə, bilirdilər ki, artıq mən nə desələr eləyəcəm. Bunu hamı bilirdi. Yəni, o elə bilirdi mən bir balamdır. Bunu hamı bilir. Mən atamın da, anamın da iyini ondan alırdım. Və o da mənim üçün ölümə gedən uşaqdır. Ya, biləsiniz, yəni ölümə gedərdi mənim üçün. Nəysə, Allah ölənlərə biz... Elvin Əkbərova təşəkkür bildirir. Cənub bölgəsinin müxbiridir. Bizim Cənub bölgəsinin müxbiridir. Getdim. Mən Pərvizdən, sizin Pərvizdən çox xahiş elədim. Çünki bilirlər, onu görmək istəmirdim. Çünki nə var? Və orada o ağac var. O ağac deyirlər, aşura günləri ağlayır. Allah-u Teala, biz hərdən birdən heyvanlara, pişiyə təpi vururuq, atırıq onu, maşınla vurub öldürürük, ağacı kəsirik. Amma biləsiniz ki, ahirətdə o, biz dörd ayaqlı deyimiz heyvanlar dil açacaq və bizdən soruşacaqlar ki, mənim dilim ağzım yox idi və sənin, Allah sənə şuur verib. Baxın, deyirlər, hacı, mən bəlkəm düz demirəm, deyirlər, insan öləndə, aparanda onun harayını yalnız heyvanlardan, hansı heyvan onu duyur? Yəni ki, o harayı eşidə bilir də, çünki insanlar eşidmir. Çünki o da harayı çəkir. O deyir, o qəbr evinə gedənəcən. Elə bir şey işitmişdir, mən indi bilmirəm, düz deyə yox, amma hansı heyvanda bilmirəm. Mən onu deyib, mən çox balacaydım, bir qardaşım məskəri döyürdüm. Yadıma gəlir, balacaydım çox. Onun çox sevdiyi bir iti var idi, yeşqa deyirdik biz həmiş ona. Amma mən balacaydım, uşaq idim, Orxandan da balacaydım.
Mənim və indi də onun həmişə danışırdılar. Rəhmətli atam anam danışırdı həmişə. Amma mənim gözümün önünə gəlir ki, o it mənim qardaşım apardılar bastırmağa. Bastırılan gündən o girdi evin altına. Padval deyirik də evin altına girdi və oradan ölən gününə kimi çıxmadı. Sadiq olur. Çünki heyvanlar da bir şey də görürsünüz ki, o insan xəstə olanda deyir, gəlir ona, onun bütün dərdini, azarını götürür. Allah təala sizə hər zaman sevinç göz yaşı versin. O gün olsun Orxan Azərbaycanda böyüsün, əskərimiz olsun. Amin. Əskər gidib qayıtsın, toyunu görəsiniz. Amma Respublikamızın əməkdar artisti, hamımızın sevinməsi Rühəngiz Xamallah bir cəvə hal-hazırda telefon xəttində də onun bugün ad günüdür. İstəməzdim. Gördüm ki, Nazar xanım çox ağladı. Dedim, onu efirə bağlayaq ki, biraz fikrindən onun daşındıraq. Daha ağlama, bəşk. Rühəngiz xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Bütün bugünləri sizi izləyən bütün tamaşaçıları, hamını salamlayıram. Orada olan söz ustadı Pünhan bəy, gözəl müğənnimiz Nadir Bayramlı, ürəyim canım Nazənin xanım. Hamınızı salamlayıram, bütün orada ekipajın hamısını və demək istəyirəm ki, doğrudan Nazəni kövrəlməyi başa düşürəm. Nazənin çox bacı qardaş canlıdır, dost canlıdır. Ümumiyyətlə, qəlbi kövrək xanımdır. Sən ad günü. Bilirsiniz, bugün sizin ad gününüzdür. Biz zəng vurduq ki, Rəngiz xan, biz zəng vurduq ki, sizi təbrik edək. Biz zəng vurduq ki, sizə uzun ömür can sağlığı verək. Allah təala sizin, necə deyim, o gözəlliyinizi, o deyilir, özünüzü bir Barbie demək əslində bu gözəl bir şey. Çünki bu bir ixtiradır və heç vaxt qoca almayan, hər zaman gözəl qalan, baxımlı qalan xanım deməkdir. Siz elə hər zaman belə gözəl qalın, sevimli qalın. Allah sizə ömür versin ki, inşallah. Nazirliyin ağlamasın. Mən bilirəm, Nazənin baxmayaraq atanı olub, amma hamı o evdəkilərə ata-ana yerində hamıdan çox ocan yandırıb. Bax, belə bacıdır o. Ruhəngiz xanım, biz də bu sevincə qoşuluruq. Bütün sənətçi dostlarımız adına sizi təbrik edirik. Siz həmişə gözəlsiniz və gözəl də qalacaqsınız inşallah. Ad gününüz mübarək olsun. Ad günü mübarək. Buyurun, Nadir mənim bir sözü var, bir dəqiqə. Ruhəngiz xanım, sizi salamlayıram, təbrik edirəm mənim əzizim. Çox sağ olun. Sən özün də yaxşı bilirsən ki... Axşam yanındayıq. Biz, mən məhz elə ilk efirə sizinlə bərabər, yəni bir ansamblda çıxış eləmişəm. Mənim ilk kim Rəngiz xanım. Yəni, Rəngiz xanımdan o vaxt elə mənim soyadım da Allah ver deyirdi, yəni... O da Allah ver deyə və bəzən də... Nadir müəllim bayramlıdır, yox Allah ver deyə idi, sonra bayramlıdır. Ona görə də bizim aramızda nəsə bir balaca bilirsiniz də, insanlar arasında nəsə fikirlər də səsləndir və İngiliz özü də mənə deyir ki, sənin xəbərin var da, bilsən nə danışırlar. Nə danışırlar? Çox sonra, İngiliz xan, min yaşayın. Təbrik edin sizi, mən lazım. Çünki Allah var iləsin. Xaiş edin, mənim ad günümdə gələn... 26 dekabr, həftənin 3-cü günü. Nadir müəllimin ad günü hər şey daxildə olacaq və ilk qonağı buradan sizi dəvət elədi. Yəni, öz sənət dostları ilə biləsiniz ki, 26 dekabr həftənin 3-cü günü Nadir müəllimin, bax, burada Nadir müəllimin öz ansamblı ilə elə ad günü olacaq. Sizi də görmək istəyirik burada. Ad günü, şad günü, mübarək, ad günü, şad günü. Dilbərdən xayiş edirəm ki, bu qonaqları yazsın. Dekabrın 26-sı birinci qonağımız Rühəngiz xanımdır. Amma Nadir müəllim, biz sizin üçün də sorğu keçirdik. Biz Bakısı, çünki çoxdan da efirdə görmürdüm. Azad sağ olsun, getdi və Bakı sakinləri nələr dedilər Nadir bəy üçün? Gəlin, izləyək. Nadir Bayramlı müğənni, çox gözəl müğənnidir, mahnıları da xoşa gəlimlidir, özü də Füzuli rayonundandır. Valla, mahnıları belə çox düzdür, tez-tez görsənmir, ancaq istəyərdik ki, televiziyalarda tez-tez görünsün. Bütün mahnılarını sevirəm, bütün, necə deyim, belə onun mahnılarında öz həyatımı görürəm. Özüm mahnılarına qulaq asıram onu. Mən tanımış mahnıları, yəni köhnə mahnılarından, anamın qızlarının əlindən o mahnılarına qulaq asmışam. Yəni, o bəyənirəm. Aman,
çox bəyəndiyim müğənnidir. Yaxşı oxuyur, səsi xoşuma gəlir. Həmişə səhnələrdə görmək istəyirəm. Bir ara uzaqlaşmışdı, amma yenə həmişə istəyirəm ki, səhnələrdə olsun. Çox gözəl müğənnidir, Allah onun canını sağlasın, gözəl mahnıları var. Ki, yaxşı bir müğənni kimi, yaxşı bir elimizin qeyrətli bir oğlu kimi. Yəni, tanıyıram. Yaxşı səsi var, yaxşı oxuyur, yaxşı məclislər aparır. Nadir Bayramdan deyirsinizsə, o yaxşı müğənnidir, o yaxşı oxuyur. Ancaq nəyə görə o gec-gec efirlərdə görsənir. Biz istəyərdik ki, onu tez-tez görək. Ta o birisiləri görməkdən gözlərimiz mazol olur. Vallahi billahi, Nadir müəllim. Heç bir müsahibədə sizi pisləsəydilər də verəcəkdik. Bizdə elə şey yoxdur. Biz heç kimi tapşırıqla burada ya da kiməsə xoş gəlmək üçün bunu eləmirik. Amma siz bayaq mənə dediniz ki, sizin səhv məlumatınız var ki, mən efirlərdə görünürəm. Bu mənim yox, bu xalqın dedikləridir ki, siz niyə gec-gec görünürsünüz? Deməli, az-az olduğunuz üçün yəqin təmasçılar da istəyirlər ki, tez-tez görünür. Tolik, əvvəla bu sujet üçün mən sizə təşəkkürümü bildirirəm. Mənim özüm üçün də maraqlıdır ki, görüm tamaşaçılar sadə insanlar. Mənim haqqımdan nə düşünürlər, nə fikirləşirlər. Buradan təşəkkürüm bildirəm hər bir kəsə. Sizin hamınıza, diqqətinizə görə sağ olun deyirəm. Mən də çalışdığım qədər Nadir Bayramlı olaraq, bir sənət adamı olaraq, əlbəttə ki, sizin diqqətinizə layiq olmağa çalışacağım. Azərbaycan musiqisini əlimdən gəldiyi qədər, bacardığım qədər təbliğ etməyə çalışacağım və sizin əlbəttə arzularınızı, istəyinizləri doğrultmağa çalışacağım. İnşallah. Biz reklamlara bağlanırız. Reklamlardan sonra burada yenə də sürprizlər var. Ona görə izləyin.
Var olun. Tekile siz doğrudan da bak biraz da duygulandı. Gözlerimiz de doldu. Çünkü bugünleri doğrudan da senetini seven bir insan kimi siz doğrudan da bu senete hemşe değer vermişsiniz. Ona göre de bugün değerlisiniz halk için. Bakın bir mahnını ifa ediniz ve bu gözyaşları senette koyulan eziyetlerin, senette geçen bu eziyetli yolların göz yaşlarıdır. Bu ne reklam, ne bir gündem. Nadir müəllimə belə şeyler lazım olsaydı, bəzi özünə sənətkarlar dediği kimi çıxardı her gün, efirde gah ona söz atardı, gah buna. Ama bir insan bugün 11. ürəyində Allah sevgisi var. Çünkü her ziyareti Allah Teala herkese kismet eləmir. Qəlbən oxudu. Qəlbən oxudu ve yaşadı. Ve Allah güzel sizin kimi sənətkarlarımızı var eləsin ki, her zaman bak böyle ürəkdən, içdən, bak bu mahnılarımızı ifa ediyorsunuz ve gençlerimiz de bunu bilsin. Budur, evet. Bile bile eserler var. Biz çalışıp bunları yaşatmalıyız yani. Elimiz geldiği, elimizden geldiği kadar yaşatmalıyız. Unutma olmaz böyle eserler. Bu mahnılar Azerbaycan'ın özüdür yani. Bu halkın özüdür. Bu musikler halkın kan yaddaşıdır. Keçmişidir. Bugünüdür yani. Her zaman bu musiqilere müraciət eləməliyəm. Mən o yüzden mən həm müasir musiqiləri, həm lap türk mahnıları, şərq musiqiləri, bizim kafiyelerimizin yani əsərlərini həmişə şey ifade etməyə çalışıram. Və o yüzden de belə yani ürəklə məsuliyyətli ve işine peşekarcasına yanaşmak lazımdır. Bu günleri bazen deyirlər ki, fitri istedad düzdür, fitri istedad da olmalıdır. Allah verdiği ses, o sesi korumak. Ama esas odur ki, illərlə 26 ildir Nadir müəllim səhnə fəaliyyəti göstərir ve 26 ildir bu sambalı, bu hörməti saxlayıbsa, bayaq Nazənin xanım dedi, Nadir müəllim gələndə oxuyan dedi ki, çok güzel sənətkardır dedi. Sizler doğrudan da bu günleri öz qədrinizi bilirsiniz. Çünkü size bakıp kimse örneğe götürür, bu sənete gelir her bir peşevizde. İsteyir hanımlar bakır, müğənni olur, beyler bakır, müğənni eləmək istəyir. Kimse şehir deyir, o da deyir, mən de istəyirəm içimdə biraz Pünhan müəllimlə, biraz nə bilim, istəyirlər. Çünkü nədir? Düz yoldur.
Və bu düz yol nəyə gəlir çıxardır? Bizim Azərbaycanımızın mədəniyyətinin günü-gündən inkişafı. Bu günləri də bizim, bilirsiniz ki, 21 noyabr 1992-ci ildə Naxçıvan Muxtar Respublikasında bizim ulu öndərimiz Heydər Əliyevin təsis etdiyi Yeni Azərbaycan Partiyasının təsis etmə günüdür və həmən günü həm də orada sədirlik etdiyi bir iclasda da Yeni Azərbaycan Partiyasının sədri seçildi və bugün də onun yolunun davamçısı Azərbaycanda yox dünyada sözünü demiş liderlər arasında bəlkə həm də tək mənim üçün yox 50 milyonluq Azərbaycanın üçün ən gözəl, ən səmimi, ən mihriban, ən rəhimli, ən xalqını sevən prezidentimiz İlham Əliyev cənabları bu günləri Yeni Azərbaycan Partiyasına sədirlik edir və bugün 700 mindən çox, əgər bizim iqtidar partiyamız, bizim niyə deyirəm? Çünki mən 2004-cü ildən, Pünhan müəllim 93-cü ildən, Nadir müəllim siz? Siz ikisiniz partiya üzvü deyirsiniz. İndi bir deyəcəyim sizə, deyəcəyim. Bu günləri hələ bax tarixdə qalacaq. Bugün 12 noyabr. Yeni Azərbaycan Partiyasının sıralarına Nadir müəllim Bayramlı da qatılmaq istəyir və Nazirənin xanım mənəti. Mən buradan Nərimanov rayonunu Yeni Azərbaycan Partiyasının sədrinə xayiş edirəm ki, çünki biz özümüz də o tərəf, mən əvvəl Xətai dedim, gəldim indi ora. Mən bu günləri də Nadir müəllimin şəxsiyyət vəsiqəsini və Nazirənin xanımı göndərəcəyəm. Bax, bu gözəl insanlar da öz istəkləri ilə bizim partiyamıza üzv olacaqlar və Allah Taala ölkəmizi qorusun, ölkəmiz günü-gündən inkişaf eləsin, düşmanlarımızın gözü çıxsın, bizim uğurlarımızı sevinməyən insanlar, deməli, onlar bizlərdən döyürlər. O gün olsun ki, partiyamız 700 min yox, elə 700 milyon olsun inşallah. Təbrik edirəm. Bəli. Və bunu da deyim ki, bu arada bizim cənab prezidentimiz dünən ədliyyə işçilərinin bir çoxlarını həm tərəqqi medalı ilə, həm də vəzifələrində çalışqan olduqları üçün, nümunəvi olduqları üçün bir çox diplomdan tərtif edib. Tərtif olunub, medallar verilib. Bəli. Və bunların da arasında, ədliyyə işçilərinin də arasında Sadıxov, Xəqani, Şahbabaoğlu. Ona da vəzifəsində çalışqan olduğu üçün bizim prezidentimiz ona medal verib, onu təltif edib. Buradan təbrik edirəm Xəqani müəllim. Ədliyyə sahəsində deyir, cənab prezident mədəniyyətimizə də, incə sənətimizə də, tip sahəmizə də hər bir sahəyə diqqət ayırmağa bacarır. Biz də bu veriş bitəndən sonra, elə bax burada gördüyümüz qonaqlar sağ olsunlar. Nazənin xanım, Nadir müəllim, Pünhan müəllim və bir çox müğənilər bu günləri biz bir nömrəli cəza çəkmə müəssisəsinə gedəcəyik və sabah efirimizdə görəcəyik. Və həftənin bazar günü bizim evdəkilərə salam verilişi Aytəkin elə cəza çəkmə məntəqəsindən bəzi cəza çəkən məhbuslardan da müsahibə alacaq və onların da ki evlərinə salam olacaq. Bütün ədliyyə işçilərini təbrik edirik. Allah dəmir barmaqlılar arasında yatan hər bir insanın, düzdür, oraya yatanların çoxsu haqq edir o yatmağı, bəziləri çoxsu. Amma günahsız yerə yatanlar var ki, kimsə şərlə, böhtanın. Allah tez bir zamanda qaplarını açıq eləsin. Allah, nə deyim, ailələrinə qovuşdursun inşallah. Sizdən bir gözəl bir şeir almaq istəyirəm. Çox gözəl məqamdır. Elə burada dövlətdən, rəhbərdən, Yeni Azərbaycan Partiyasına danışdınız. Və biz də sevinək ki, başda duran başçımız var. Biz tək deyilik. Bax, elə o təkliyə aid bir şeir deyəcəm. Buyurun. Məmməd Araz. Təhlikdə çaylaq daşıyam. Məni qoymayın təhlənəm. Əl dəydi çaxmaq daşıyam. Məni qoymayın təhlənəm. Bir dəryadır hər zərrəcik. Dərd zərrəcik, dəm zərrəcik. Namərddə də mərd zərrəcik. Dəni qoymayın təhlənəm. Dağsız duman yalnız ahdır. Qara bulud yalqız axdı. Çən təkləndi yalqız axdı. Çəni qoymuyu təhlənə. Xəlvirlənə kaş ömür də. Boş il düşə boş ömürdən. Xoş anqalar xoş ömürdən. Anı qoymuyu təhlənə. Yaman çoxalıb bu azlar. Bu kəndirsiz kəndirbazlar, körpülənin ay arazlar. Məni qoymayın təhlənə. Məmməd Araz. Eşq olsun. Doğrudan da Azərbaycanın gözəl xalq şairləri olub ki, hansılar ki, Azərbaycan ədəbiyyatında, şeiriyyatında böyük izlər qoyublar. Amma mən, Nadir müəllim, bayaqdan tamaşaçılar sizin ən sevilən ifavınız var.
ondan bir kuplet istəyirlər. Bayaq mən imkan varsa ansambl bilirdə o mahnını. Görün bir kuplet ondan gözəl. Vətənə getməyim gəlir istəyirlər bizdən bilirəm. Amma ola bilsin bir neçə dəqiqə vaxtınızı alsın. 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 Alsın təbii ki. Mən buradan mı oxuyum? Oradan. Ürəyiniz necə istəyir? Orada oxuyun. İstəyirsiniz, siz də oxuyun. Sonra Nazənin xanımın bir yerdə bir dənə maraqlı. Onda siz hazırlaşın musiqişlərini. Bizim bir dənə sorğumuz qaldı Nazənin xanım haqqında. Onu verək ki, hazır köklənsin musiqişlər. Evet. Buyurun, biz sorğumuza baxaq. Nazənin xanım haqqında fikirlərinizi bizlə bölüşəsiniz. Nazənin xanım çox gözəl müğənnidir, çox gözəl xanımdır. Çox xoşumuza gəlir, ailəlikcə. Nazənin xanımı hamı sevir, bir çox gözəl müğənnidir. Çox yaxşı səsi var, mən onu çox sevirəm. Onun ay ürək mahnısı daha çox xoşuma gəlir. Düzdür, gec-gec görünür ekranlarda. Biz istərdik çox tez-tez görünsün. Dostum mənsin, bəyənirik. Qulaq asırıq ailəcə, dinləyirik. O yaxşı xanımdır, həm gözəl xanımdır, Azərbaycan xanımına xas olan xasiyyəti. Qəşəng, gözəlliyi, oxumağı da qəşəng, bəyənirəm. Yəni, Azərbaycan müğənnisi tanıyırıq, efirlərdə görmüşük. Bu qədər. Oh,
Çıxdıq zülmətdən işığa, Tanrı bizə ömür verdi. Başqasına danışmağa, bizə susmağa dil verdi. Qıfıl asdı dilimizdən, qalxdıq bastı belimizdən, nə aldısa əlimizdən əvəzinə səbr verdi. Çox ömrü vaya döndərdi. Çoxunu aya göndərdi, bizi də suya göndərdi, əlimizə xəlvir verdi, əlimizə xəlvir verdi. Əzizim kervan gedər, önümdə sərvan gedər. Vətənin sevən hər kəs, yurdunu sevən hər kəs, vətən üçün qurban gedər. Sənə gözəl oxuyursa da heç istəmirəm ki, veriliş qutararar. Çünki deyirəm, qalarıq belə. Amma Nadir müəllim, Allah sizin bu səsinizi sizə çox görməsin. Əyləşin, qurban olum, siz dayanmayın. Çünki tez-tez çıxın efirlərə və doğrudan da əyləşin, yox, əyləşin. Sizi tamaşaçılar görsün, sizi sevirlər. Bax, bu günləri çıxdınız, görürsünüz. Bir az tamaşaçılardır, biz valla heç kimi öyrətmirik, kimisə tərifləsin. Siz dəvət edirsiniz, gəlir. Yəni, mən dəvət olunan yerə, deyirlər, dəvət olunan yerə, dəvətə icabət edin. Yəni, bu, Allah Rasulü s.ə.vənin tövsiyəsidir. Dəvətə icabət edin. Dəvət olunan yerə mütləq girdin. Siz dəvət edin, diqqət göstərməsiniz, biz də gəlmişik. Var olun. Amma biz bayaqdan, anonslarımızdan görürsünüz ki, gecə saat 4-də edib, daş 4-də yox. Neçədə Nazənim? Yaxmamışam bu gecə. Gəlin, görək Nazənim, mən xayiş edədim ondan ki, ürəyim belə bir şey istəyir. Çünki bilirsiniz ki, bir qolum gedir, çıxır buradır ki, ha? Ürəyim belə bir şey istəyir. Gəlin, baxaq, görək Nazənim gecə saat 4-5-ə işləmiş. Mənim üçün nə hazırlıq göstərəcəyim sizə. Tolik versə, yersə. İndi duz tökürmüş suya. Su qaynayır. İndi düyündə yumuşam. İndi biraz burada qalacaq, çox az. Çünki dəmdə qalmalıdır çox. Birazdan bunu süzəcəm. Gecələr ağladım, gecələr güldüm. Millət yatıb. İndi qoran pulu pişirdim. Özümə baxdım, tanınmaz haldayım. Dağılmaz.
dünən gecə saat 4-də pişən boranı pulu mənimdir burada. Heç kimə verməyəcəm. Bayaqdan şey yiyirəm. Çox sağ olun. Yox, birazdan sizi ilə, bax sizi, cahanı demirəm. Dünən tort yedilər, mənə vermədilər, heç lazımdır, deyir. Heç mənə lazımdır, deyir. Özü də tədbirə gedir. Yox, indi oturarıq, yiyəcək, sonra tədbirə geçecek. Bəli, burada çox sağ olun, Nazir. Mən üzüm istəyirəm ki, özü pişirsin. Hoş olsun. Çox tatlıdır və tuzlu balığı da var. Hə, balığı da var. Görünüşündən bilir. Nə zaman istəsəniz, qulluğunuzda. Çox sağ ol. Nazir, səndən ifa alacaq, amma qısa... Nəcə rəqəmiz var, Gülnara xanım? Bir dəqiqə yarıma nə danışa bilərik? Çox sağ olun ki, gəldiniz. Sağ olun. Doğrudan nə yaxşı ki, gəldiniz bugün. Məncə, maraqlı, çox maraqlı bir veriş alındı. Yəni, sizin sayənizdə bütün kollektiv, çəkiliş kollektivindən, bütün rəhbərliyi başda olmaqla Xəzər Televiziyasının minnətdarlığımızı bildirir ki, yəni, səmimi bir veriş alındı. İnsanlar da məhz elə bunu istəyirdilər sanki. Belə bir... Program oldu, sağ olasın. Ona görə də, mən qısa bir şeirdim. Sən hər sözün şeirdir, amma 30 saniyədən çox olmasın. Bəli, çox hörmətli profesorımız, gözəl şairimiz Mahirə Naqizinin bir şeir var. Ulu yaradanım, ey qadir Allah, alın əlimizdən mehribanlığı. Bu fani dünyanın işi kələkdir, alın əlimizdən mehribanlığı. Bax belə, gülə-gülə baxaq birbirimizə. Bol nimət tökülsün süfrəmizə. Amin. Qaranlıq gecələr dönsün gündüzə. Alın əlimizdən mehribanlığı. Dedə bə. Gəlsin qardaş, bacım, əziz ellərim. Dünəndən, bugündən desin dillərim. Tanrı dərgahını açım əllərim. Alın əlimizdən mehribanlığı. Amin. Allah hamını mehribanlığı. Amin. Nazəli xanımdan gözəl ifa, amma gələn həftə sizə sürpriz hazırlamışam ki, gələn həftə hamımızın sevdiyi, hamımızın da sevdiyi Respublikamızın xalq artisti Eyyub Yaqubov mənim verişimdə qonaq olacaq və ekskluzivlərlə gəlir, mahnıları ilə və bir layihəsini gətirir. Nə xoşbəxtəm ki, doğrudan da sənətkarlar, Eyyub mənim də, hələ mən Nisa xanımı demirəm. Nisa xanım gələn həftə efirimizdədir, sənətkarımız, ona görə mütləqdir ki, bizi izləyin. Buyurun, Nazənin xanım. Havalı başım. Gecələr ağladım, gecələr güldüm. Elə bir dağılır dünyam, elə bir
Əziz dostlar, hər şey daxil verişini izləyə bilməmisiniz. Heç bir narahatçılığa səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olun və hər şey daxildə nə baş verir, bunları evinizdə, ofisinizdə rahat izləyin.